Salam dəyərli müəllimlər, mən Tural müəllim. Bugünləri ibtidai sinif müəllimləri üçün 3 maraqlı riyaziyyat sualının izahını verəcəm. Gəlin əvvəlcə suallarımızla tanış olaq. Birinci sual ehtimal nəzəriyyəsinə aid olan bir sualdır. Sual, torbada 15 cüt ağ, 20 cüt qara, 10 cüt sarı ayaqqabı var. Torbaya baxmadan ən azı neçə ayaqqabı çıxarsaq, hər iki ayağımızda qara rəng ayaqqabı olar. Bax, bu tip suallar bir balaca çaşdırıcı, amma olduqca maraqlı bir sualdır. Belə ki, əvvəlcə biz ehtimal nəzəriyyəsində bilirik ki, hansı rəngi istəyirsə, nəyi soruşursa, əmin olmaq üçün digərlərini əsas götürür. Yəni, burada şərt deyil ki, məsələn, dəqiq çıxan qara olmalıdır. Amma əmin olmaq üçün, qaranın çıxması üçün biz nə edirik əvvəlcə? Elə fərz edirik ki, ən pisini fərz edirik, belə deyək. Tutaq ki, ancaq 15 cüt ağ ayaqqabı çıxır. Artıq ağlar bitdimi? Ardınca isə 10 cüt sarı ayaqqabı çıxır. Artıq sarılar da bitdi. Yəni, yerdə nə qalsa, ancaq qara olacaq. Və gəlin 15 ilə 10 ədədini toplayaq və burada bir şey nəzərə alırıq ki, cüt sözü 2 deməkdir. Düzdür, bir cüt 2 ayaqqabı deməkdir. Ona görə mütləq 2-yə vururuq, o da olur 50. Yerdə nə qalsa, ayaqqabı qara rəngdir. Bəzən müəllimlər burada yanılır. Bəzi müəllimlər var ki, 50-nin üzərinə bir gəlir, fikirləşir ki, artıq 51-ci hökmən qaradır da, 51-nə yekunlaşır cavab. Bəziləri də hətta onu da nəzərə alır ki, hər iki ayağımızda dediyim üçün 50-nin üzərinə 2 gəlir, 52. Və cavab variantlarında həm 51, həm 52-ni görə bilərsiniz. Əslində bu cavablar sizə çaşdıracaq, hər ikisi yanlışdır. İndi mən sizə bu hissəni izah edəcəm. Bundan sonra biz əmin olmaq üçün digər əsas məsələ var ki, ayaqların ölçüləri var. Sol ayaqqabını sağ ayaqqabıya geymək mümkün deyil. Tutaq ki, bu olsun bizim sol və sağ ayaqlarımız və indi yenə ən pisini fərz edirik. Əvvəlcə dedim ki, ehtimalda əmin olmaq üçün ən pisini fərz eləməlisən ki, bu mütləq qara olsun. İndi təsəvvür edin ki, ancaq sol qara gəlir. Yəni, bizdə də 20 cüt qara yoxdur, ancaq 20 dənə sol qara gəlir. Artıq sol ayaqqabılar da bitir. Artıq bundan sonra yerdə qalan hamısı sağ ayaqqabıdır. Və sağdan da bir dənə ayaqqabını götürməyimiz kifayət edir. Ona görə 50-nin üzərinə bu 20 ədədini və bu da 1 ədədini gəlirik. Yekun cavabımız olacaq 71. Beləliklə, testin düzgün cavabı 71 olacaq. Məsələn, ağ rəngi soruşsaydı, tutaq ki, onda qara ilə, dediyim ki, sarı digər rəngləri toplayacaqdıq, 2-yə vuracaqdıq, 20 ilə 10-u, 32-yə 60. Üzərinə bu ağdan 15 solu gələcəkdir, 75 və bir də sağı gələcəkdir, 76. Yəni, axırda da o sol və sağı mütləq nəzərə almalısınız. Yəni, ehtimal nəzəriyyəsi odur ki, əmin olmaq üçün biz ən pisini fikirləşdik. Yəni, məsələn, tutaq ki, belə deyim də, imtahana getmirsən, sizin qarşınıza 60 dənə bilet veriblər. İstəyirsən ki, yüksək bal yığasan. Əmin olmaq üçün gərək sən 60-ını da oxuyasan. Tutaq ki, o qədər şanssız olarsan ki, 59 bilet oxuyarsan, oxumadığın bilet gələr çıxar şanssızlığından. Yəni, ehtimal odur ki, yəni ən pisini fərz edirik. Bizə burada məsələdə qaranı soruşdu, biz digər rəngləri götürdük, 2-yə vurduq cüt olduğu üçün və sol 20 götürdük. Burada əslində fərq yoxdur, solsa fərq yoxdur. Hansındansa birini götürməlisən tam şəkildə, digərindən bir dənəsini götürməyin kifayət edir. Beləliklə, birinci sualın cavabı 71. İkinci sual, baxaq, ikinci sual həndəsədə düz bucaqların tapılmasıdır. Bunun sadə yolla tapılmasını sizə izah edəcəm. Şəkildə neçə düz bucaqlı var? Gəlin əvvəlcə bunu düzgün tapmaq üçün içərisini nömrələyirik. 1, 2, 3, 4. 1, 2, 3. Bundan sonra nə edirik? Diqqətdən baxın, yuxarıdan aşağı yazdığımız ədədləri topluyuruq. Yəni, baxın bu istiqamətdə yazdığımız ədədləri 1, 2, 3 vururuq. Bu istiqamətdə yazdığımız ədədlərin cəmi. Yəni, 1, 2, 3, 1, 2, 3, 4-ün cəmi. 1, 2, 3-ü toplayanda 6 edir, bunları toplayanda 10 edir. Yəni, 6-nı 10-a vuranda düzgün cavab 60 edir. Deməli, düz bucaqlının rahat yola tapılmasını izah edirəm. Bir də göstərirəm, yuxarıdan aşağı nömrələdik, soldan sağa nömrələdik. Bu üçünü toplayanda 6 edir, bunları toplayanda 10 edir, 6-nı 10-a vuranda 60 edir. Növbəti sualımız isə yenə həndəsədə bu dəfə kvadratın tapılmasıdır. Gəlin, yenə düz bucaqlı kimi əvvəlcə nömrələyirik. 1, 2, 3, 4, 1, 2, 3, 4. Bundan sonra isə nə edirik? Bax, burada yazdığımız sonuncu ədəd nədir? 4, burada da yazdığımız 4-dür. Həmin 4-ü bu 4-də vururuq. Bundan sonra isə artıq bütün diqqətimiz buradakı yazılan ədədlərdə olur. Bunların hərəsini bir vahid azaldır. 4-ü bir vahid azaldanda 3 olur, 4-ü bir vahid azaldanda 3 olur. Yəni, 3 vurax 1.
Yenidən bunları bir vahid azaldırıq. 2-ni 2-yə vuranda 2 vuraq 2. Yenidən bir vahid azaldırıq. 1 vuraq 1. Və növbəti azaltmağa ehtiyac yoxdur. Çünki 0 eləyir. 0-ı da nəyəsə vuranda 0 eləyir. Deməli, burada yazdıqlarımızı hesablasaq. 16 üstə gəl, 9 üstə gəl, 4 üstə gəl, 1. O da bizə 30 verir. Beləliklə, bu sualın düzgün cavabı 30 olacaq. Qeyd elədiyim kimi, 4-ü 4-ə vurduq. Ondan sonra hərəsini bir vahid azaldıq. 4-ü bir vahid azaldıq 3. 4-ü bir vahid azaldıq 3. 3-ü bir vahid azaldıq 2. 3-ü bir vahid 2. Bunların hərəsini bir vahid azaldıq. Başqa bax, bunu belə deyə bilərsiniz. 4-ü 4-ə vurursan 16, 3-ü 3-ə vurursan, 2-ni 2-yə vurursan, bu bir də tək qalır, üstünə axırda 1-i gəlirsən. Yenə eyni qaydadan 4 vur 4, 3 vur 3, 2 vur 2, üstə gəl 1, 30 cavabını sizə verəcək. Hər birinizə diqqətiniz üçün təşəkkür edirəm. Növbəti bu kimi video izahlarda görüşərik. Hər birinizə uğurlar, bol şanslar arzulayıram. Diqqətiniz üçün təşəkkür.